Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Bakıda polisə hücum edən keçmiş məhkum ayağından vurulub. Binin mətbuat xidmətindən sfera aza verilən məlumata görə hadisə ötən gecə Maşdağa da baş verib. Belə ki, Sabunçu rayon polis idarəsinin 14-cü polis bölməsinə qəsəbədəki kafelərin birində münaqişə olması barədə daxil olub. Kafeni işlədən Nəman Heydərova Teymur adlı şəxsin sərxoş vəziyyətdə bıçaqla onları hədələyərək 1000 manat pul tələb etdiyini, kafenin şüşələrini sındırdığını, işçilərdən birinə bıçaqla xəsarət yetirərək oranı tərk etdiyini bildirib. Polis əməkdaşları həmin şəxsi saxlamaq istəyərkən, o bıçaqla polislərə hücum edib xəsarət yetirməyə cəhd göstərib, patrol maşını zədələyib. Bu zaman polis əməkdaşları tabel silahından havaya 2 dəfə xəbərdarlıq atəşi açıb. Buna baxmayaraq o, silahlı müqavimətini davam etdirdiyindən polis onun ayaq nahiyəsinə atəş açıb zərərsizləşdirərək yaxalayıb. Polis əməkdaşları ona ilkin tibbi yardım göstərərək yaxınlıqdakı xəstəxanaya yerləşdiriblər.